Respublikanın hər yerində tikinti quruculuq işləri geniş vüsət alıb. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq Şirvan şəhərində də geniş tikinti, abadlıq və quruculuq işləri davam etdirilir. Şəhərdə abadlaşan məhəllələrin sayı artaraq 28-ə çatıb, 72 yaşayış binası təmir olunub. Yeni Azərbaycan Partiyası şəhər təşkilatının inzibati binasının və 432 şagirdlik yeni məktəb binasının tikintisi isə davam etdirilir. Ötən əsrin 50-ci illərində salınan Şirvan şəhərinin siması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində aparılan tikinti və abadlıq işlərinin nəticəsində yenilənib və müasirləşib. Son 10 ildə şəhərin küçə və parkları ilə yanaşı məhəllələri də yenidən qurularaq sakinlərin ixtiyarına verilir. Hər məhəllədə sakinlərin istirahəti, uşaqların əylənməsi üçün şərait yaradılıb. İdman qurğuları quraşdırılıb, həyət asfaltlanıb, işıqlandırma sistemi qurulub, binanın ətrafında yaşıllıq salınıb. Binaların fasadı və dam örtüyü də yenidən qurulub. Şirvanda abadlaşan ən son məhəllə isə şəhərin Nəriman, Nərimanov və Xəqani küçələrindədir. Bununla da şəhərdə nümunəvi məhəllələrin sayı 28-ə çatıb. Əvvəllər düzdür, bu uşağı 9 mərtəbənin yanlarında oyuz aparırdı gəzməyə. İndi Allah şükür həyətimizdə də düzəldi. Prezidentimizə təşəkkür edirəm. Bisetka da düzəlib, yerləncikdir, sürüşmədir, hamısı uşaqlar üçün əla. Gözəl işlər görülüb burada. Park salınıb, skamyakalar qoyulub, yolları yaşıllaşdırma, ondan uşaqlar əyləncə, uşaqlar üçün əyləncə, yaşlılar üçün skamyakalar oturmağa, hamısı qoyulub. Abad məhəllələrin hər birində 100-150 yerlik mərasim evləri də inşa edilib. Həyətlərə abadlaşdırılan binaların özləri də əsaslı təmir edilir. Ötən əsrin 50-ci illərində tikilən çoxmənzilli yaşayış binalarından 65-i artıq əsaslı təmir olunub. Hazırda daha 7 binanın təmiri davam edir. Binaların dam örtüyü, fasadı yenidən qurulur. Bundan əlavə Şirvan şəhərində Yeni Azərbaycan Partiyasının yerli təşkilatı üçün yeni inzibati binanın tikintisinə başlanılıb. Binanın özlü artıq qoyulub. 5 saylı ümumi orta məktəb üçündə 432 şagirdlik yeni binanın tikintisi davam edir. Məktəbin yeni dərs ilinə qədər istifadəyə verilməsi nəzərdə tutulur. Vaqif Nəcəfov, Sahib Nağıyev, Səmaya Quliyeva, Xəbərlər.